بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. Ərəb dilindən silsilə dərslər davam edir, qardaşlar. Bu günləri biz, deməli, ikinci dərsin qrammatik qaydalarını öyrənəcəyik. Və ikinci dərsdə bizdə sadəcə bir qrammatik mövzu var, o da zəlikə işarə əvəzliyidir. Və keçən dərsimizdən biz, deməli, həzə işarə əvəzliyini keçdik və bildik ki, bu işarə əvəzliyi yaxın, deməli, kişi cinsi və həmçinin də təkdə olan isimlərə işarə etmək üçün istifadə olunur. Və bu günləri biz zəlikə işarə əvəzliyini keçəcəyik və zəlikə işarə əvəzliyi, deməli, uzaq üçün istifadə olunur və mənası o deməkdir. Və bu işarə əvəzliyi də, deməli, əl-mufrat, yəni təkdə olan əl-mufrat, Əl-müzəkkər, yəni kişi cinsi və həmçinin də Əl-bəid, uzağı bildirir. Əl-bəid, yəni uzağı bildirir. Mənası da dedik ki, o deməkdir. Və burada da fikir versək, zə işarə, deməli, zə hərfindən sonra kiçik bir şərti əlif işarəsi var və bu o deməkdir ki, bu burada da əlif yazılmasa da, amma deməli, oxunur. Yəni, zəlikə oxunur. Məsələn, zəlikə beytun. O evdir. Və məsələn başqa bir cümlə Həzə kitabun Bu kitabdır. Və zəlikə qaləmun O isə qələmdir. Və burada biz, deməli, vav bağlayıcısını görürük. Bu, deməli, bizim Azərbaycanda və kimi tərcümə olunsa da, Ərəb dilində, deməli, bizim Azərbaycan dilində və bağlayıcısından çox istifadə etmək cümlə tərkibində bəyənilmir. Və ona görə də tərcümədə bu bağlayıcı, deməli, bəzən, isə kimi tərcümə olunur. Xüsusən, əgər iki cümləni, ismi cümlə bir-birinə bağlanırsa, bəzən isə kimi tərcümə olunur. Və sair başqa cür, müxtəlif cür tərcümə olunur. Və bəzi hallarda isə yenə də öz mənasını, yəni və mənasını saxlayır. Və başqa bir cümləyə baxaq. Məsələn, Mə zəlikə tərcüməsi o nədir? Cavab, məsələn, zəlikə məscidun. O, məsciddir. Və həmçinin də, deməli, həzə işarə əvəzində olduğu, deməli, qeyd etdiyimiz cümlələrdə zəlikə işarə əvəzində işlətmək olar. İndi isə ikinci dərsin mətin və qrammatik tapşırıqlarına keçid alırıq və ikinci dərsdə öyrəndiyimiz zəlikə işarə əvəzliyidir. Və bildiyimiz kimi bu işarə əvəzliyi uzaq üçündür, uzaq üçün istifadə olunur və kişi cinsi təkdə olan isimlərə işarə etmək üçün istifadə olunur. Mənası o deməkdir. Mə zəlikə o nədir? Zəlikə nəcmun, o ulduzdur. Həzə məscidun və zəlikə beytun. Bu məsciddir,
O isə evdir. Həzə hisanun və zəlikə himarun. Bu atdır, o isə uzunqulaqdır. Əzəlikə kəlbun, o itdirmi? Lə, zəlikə qittun, xeyr, o pişikdir. Mə zəlikə, o nədir? Zəlikə sərirun, o çarpayıdır. Mən həzə və mən zəlikə, bu kimdir və o kimdir? Həzə müdərrisun və zəlikə imamun. Bu müəllimdir, o isə imamdır. Mə zəlikə, o nədir? Zəlikə həcərun, o daşdır. Həzə sukkarun və zəlikə ləbənun. Bu şəkərdir, qənddir, o isə süddür. Növbəti tapşırığımız bizim yenə keçdiyimiz cümlələrin hərəkəsiz variantıdır. Həzə sukkarun. Bu şəkərdir. Və zəlikə ləbənun. O isə süddür. Mən zəlikə, o kimdir? Zəlikə imamun, o imamdır. Əzəlikə qittun, o pişikdirmi? Lə, zəlikə kəlbun, xeyr, o ittir. Mə həzə, bu nədir? Həzə həcərun, bu daşdır. Bu isə yeni bu dərsdə istifadə olunan, deməli, işlənən yeni sözlərdir. İməmun imam deməkdir. Həcərun daşdır. Sukkarun qənd və ya şəkər. Ləbənun isə süd deməkdir. Və bununla da bizim ikinci dərsimizin qrammatikası yekunlaşır. Və inşallah gələn dərsimizdə biz üçüncü dərsin qrammatika qaydalarına deməli diqqət yetirəcəyik. Və sallallahu alə nəbiyyinə Muhammedin və alə alihi və sahbihi və səlləm.